15 oktyabr 2020-ci il Vətən müharibəsinin 19-cu günüydü. Azərbaycan əskəri tarixi torpaqlarımızı qarış-qarış işğaldan azad edir. Döyüş meydanında aciz qalan düşmənsə yenə mülki vətəndaşları hədəf alırdı. Bu dəfəki hədəf tərtər oldu. Ancaq düşmən döyüş meydanında layiqli cavabını aldı. Cəbhədən gələn növbəti qələbə xəbərləri ilə qürurlandıq. Daha bir neçə kənd işğaldan azad olundu. 2020-ci il oktyabrın 15-i Vətən müharibəsinin 19-cu günü Şanlı Azərbaycan ordusu əzəli torpaqlarımızı işğaldan azad etmək üçün əzimlə irəliləməkdə davam edirdi. Cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi və ağır artilleriyası məhv edilmişdi. Qoşunlarımız bütün cəbhə boyu əməliyyat üstünlüyünü saxlayırdı. Döyüş meydanında ciddi məğlubiyyətə düçar olan düşmən yenə də qarşı durmanı cəbhə bölgəsindən kənara daşıyaraq dinc əhalini və mülki infrastrukturu hədəf alırdı. Goranboy, Tərtər, Ağdam və Ağcabədini atəşə tuturdu. Nəticədə Ağdam rayonunun 1-ci Baharlı qəsəbəsinin 2 sakini yaralanır, evlərə ciddi ziyan dəyir. Həmçinin Tərtər şəhərində dəfn mərasimi zamanı qəbristanlığın ağır artilleriyadan intensiv atəşə tutulması nəticəsində 4 mülki şəxs həlak olur, 4 nəfər yaralanır. Raket attılar və o raket nəticəsində həyat yoldaşım, qızımın yoldaşı, iki dənə qohumumuz rəhmətə getdi. Ermənilərin mənfur sifətini bir daha göstərdi ki, dincə əhalini, o əli silahsız insanları qəbristanlıqda qətlə yetirdilər. Və o hadisədə mən həm həyat yoldaşımı, həm atamı itirdim. Mənfur ermənilərə görə arxasız qaldım. İki uşaq həm atasız, həm babasız qaldı. Yenə də tək təsəllim odur ki, torpaqlarımız azad olundu. Düşmənin təxribatları nə xalqımızın, nə də ordumuzun döyüş ruhuna təsir edə bildi. Azərbaycan ordusu düşmənin cavabını yenə də döyüş meydanında verirdi. Prezident İlham Əliyev özünün X səhifəsində Füzuli rayonunun Arış, Cəbrayıl rayonunun Doşulu, Xocavənd rayonunun Edişə, Düdükçü, Edilli, Çıraquz kəndləri işğaldan azad edilib. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycanda başlıqlı paylaşım edir. Ali Başkomandan İlham Əliyev həmin gün Türkiyənin NTV telekanalına Rusiya Sevodnya Beynəlxalq İnformasiya Agentliyi Media Qrupunun baş direktoru Dmitri Kselyova da müsahibə verir. Bir sözlə, Azərbaycan ordusu həm döyüş meydanında, həm də informasiya cəbhəsində üstünlüyünü göstərirdi. Zəfərə aparan yola 29 gün qalırdı. İsmail Əmirli, Aslan Məmmədli, Loğman İsmailov, ATV Xəbər.